Salam, 여러분, xeyir olsun. Bu gün Təhsil İnstitutunun 22-ci altınca ay 2021-də keçirdiyi sınaq suallarının Azərbaycan ədəbiyyatı suallarının izahını verəcək. Başlayaq suallarımıza. Demək, cümlələrin birində isim yoxdur. A variantında musiqiçilər sözü var. Daha sonra B variantında yaz sözü var. C variantında onların arasında isim var. Xəstə, müalicə və şöbə sözləri var. Cavab olacaq E variantı. Aşağıq sözü zərfdir. Cavan sözü Sifət dey, dolu sözü sifətdir. Ola bilər burada aşağı E variantında dolu idi kimilər, cəvanlar ilə, ilə sual verərsiz və bu sizi çaşdırar. Amma diqqətli olmaq lazımdır. Burada kimilə sualın ona görə veririk ki, e, sifət isimləşibdi. Cəvanlarla, yəni cəvan adamlarla deməkdir. Özündən sonra aid olduğu ismi, bərpəydən kimi e, isimləşmə özünə göstərmiş olacaq. Cavab E variantı. Daha sonra Vətən uğrunda həlak olan oğulların qanı axan torpaqlarımız bizim ant yerimizdir. Nədir? Bizim ant yerimizdir. Demək nə? Torpaqlarımız, hansı torpaqlarımız? Vətən uğrunda həlak olan oğulların qanı axan torpaqlarımız. Bütövlükdə feyl və təkibi cümlədə təyin ifadə vasitəsi olmuş olacaq. Burada bir növ tərkib digər tərkib çərçivəsində daxilidir. 2 dənə təyin kimi parçalayıb götürməyəcək. Sadəcə bir təyin, bir mübtəda, bir xəbər formasında düşünə biləcəyik. Əslində bu sualı bir qədər belə deyək, şərt olaraq çətinləşdirmə olardı. Məsələn, belə bir məqam verə bilərdilər ki, "Vətən uğrunda həlak olan, vergül, oğulların qanı axan torpaqlarımız bizim antyerimizdir." Ya vergül verə, ya da verməz. Yazardı ki, orada vergüldən istifadə etsə nə dəyişərdi? Və ya xodda burada "ı" mız şəkilçisini silməklə daha bir qədər daha da bunu təyin verməklə fikri dağıtma olardı. Mövcud vəziyyətdə isə sualın şərti daha rahatdı. Daha sonra bu, demək təkrar bir sualdır. Keçən dəfədə baxmışdıq bu sualın izahına. Demək, burada nə var idi? Lirik qəhrəmanın məqsədi aydın ifadə olunmamışdır bu səhv fikirdir. Bax nə deyir? Deyir ki, bilirik dünyaya biz niyə gəldik. O bizi yaradan, biz ona bəndə, yaradan uğrunda ölməyə gəldik. Adamın məqsədi, qayəsi aydındır. <coughs> demək, bir yanlış fikirdir. Vətən əbədi, insanın gəldiyə gedər olması fikri təzad yaradır əlbəttə. Demək, vətən əbəddi deyirik biz. Burada təzad yaranmış olur. İnsanın mənəvi gücü öz vətənindən alması fikri təsdiqini tapır. Bəli. Bax, fikir verin, burada var, öz əksini tapır o. İnsan qüvvətlidir öz vətənində. <coughs> Deməli, 3-ü də götürəcəm. Bənddə təzad, inversiya və simvoldan istifadə edilmişdi. Xeyr, burada simvol yoxdur. Və bu sualın doğru cavabı olacaq nə? 2 ilə 3. Bizdən nəyi istəyirdi? Doğru fikirləri. Var elə variantı var, C variantı. Daha sonra növbəti sualımız Sizə bildirirəm ki, mən həqiqətən dekabrın 25-də işə gələ bilməmişəm, səhlənkarlığ edib bu barədə əvvəlcədən sizə bildirməmişəm. Fikir verirsinizmi? Hər hansısa bir işi yerinə yetirmədiyinə görə etməmə səbəbini aydın edir, şərh edir, izah edir. Bizim üçün aydınlaşdırırsa, demək ki, nə olacaq? Təbii ki, izahat olacaq. Deyək ki, məktəbdə işləyirsiniz. Nə səhviniz olub, məktəbə getməmisiniz və bu barədə direktordağə məlumat verməmisiniz. Sonra məktəbə gedəndə hansı əməli yazı yazmalısınız? Təbii ki, izahat, getməmə səbəbinizi izah etməlisiniz. So zəddən birinin tərkibinə görə təalini bu cür düşünmək ola bilər. Bu da rahat bir sualdır. Vergini sözündə ver sözün kökü, vergini. Məsələn, vergini vaxtında ödəyin. Bu zaman olacaq bax burada yazdığımız formada. Bir də məsələn, əvvəlinə sənin sözünü qoy, yəni yəli qalə sözü bərpa elə, mənsubiyyət variantını düşünək, mənsubiyyət şəkilçirisi söz variantını düşünək. Sənin vergini, ver vergi, sənin vergin, sənin vergini. Sənin vergini mən ödədim. Bax bu məqamda artıq bunu ikicə düşünə bilərik. Məşhur bir məqamdır. Süpürgəni, vergini bu tip sözlərdə o məqamları düşünmək mümkündür. Döşəkcəni orada hətta kileksik bir qrammatik və ya kileksik qrammatik variantını düşünmək mümkündür. Bu da rahat bir sualdır, digərlərinə bu nə əlaqəsi yoxdur. Bu sualı tapmaq üçün mütləq şəkildə şərti axıra qədər oxumaq lazımdır. Yənicə bütün sualları işləyəndə çalışın variantlara axıra qədər oxuyun. Sualın şərtini də axıra qədər oxu. Nəyə girmirsən sınağa, sınaq istəyirsən, sualın istəsən, niyə tələssən ki? Qol qovanımsın oxuda. Professor Atoriyada Nəsimi poeziyasının xüsusiyyətlərindən danışır. Bax, Nəsimi poeziyasının xüsusiyyətlərindən danışır və müvafiq nümunələrlə əsaslandırır. Demək, nəsimin paizəsinin xüsusiyyətlərindən danışırsa, bu elmi istibdad olacaq bir nümunədir. Onun nümunələrlə əsaslandırırsız artıq. Nümunələr nəsimin yazısına bağlı nümunə verəndə artıq bədii istibdad olacaq, fikirlər özünü göstərmiş olacaq. Demək, elmi istif var, bədii istif cavab olacaq B variantı. Ondan sonra Bu da təkrar bir sualdır. Məcnun anası oğlunun Leyli ilə olan məhəbbətini anlayır? Xeyr, anlamırdı. Leylinin atası qızını Məcnuna verməyə, onun eşq eş sevdasına kəsməsinə razı idi. Bəli, bu doğrudur. Məcnun cəmiyyətin əxlaq normalarına uyğun yaşamaqdan uzaqdır. Bəli, doğrudur. Daha sonra Leyli hüquqsuz vəziyyətdə olmanın fərqində deyil? Yanlışdır. Fərqində idi. Məndə deyil, ixtiyarı bazar deyil. Fərqindədir də o. Məcunun atası oğlunun məhəbbətini anlamasa da ona yardım etməyə çalışır. Bəli, bu doğru fikirdir. Biz də nə istəyirdi? Yanlışları istəyirdi. Yanlışlar dediyinə görə cavab olacaq A variantı. Daha sonra felin təsriflənməyən formaları üçün ortaq cəhət deyil. Bu da rahat bir sualdır. Çünki belə deyim də ən azından variant çıxıb mı? tam tapmaq olar cavabını. Çünki bizə məlumdur ki, bütün təsriflənməyən formalar ikinin xüsusiyyətini daşıyır. Məsələr: felin ismin, felin sifət, sifətin felin demək, feili bağlamaysa zərflə fəlinin xüsusiyyətini daşımış olur. Qrammatik məna növlərində olmaq. Əlbəttə, məsəl üçün elə götürürük gəl sözünü. Gəlmək məlum növdə və ya gələrkən gələn və ya götürür başqa bir digər qrammatik məna. Məsələn yazılmaq sözünə götür. Yazılmaq, yazılan, yazılanda və s. necə etibarını işlədə biləcəksən? Getdi bu da. Feili birləşmə yaratmaq. Əlbəttə, məsəl üçün evə gələndə, evə gəlmək, evə gələrkən həm səişdənə bildi. Təsdiq və inkarda olur. Əlbəttə gəlmək, gəlməmək, nə bilim e, almaq, almamaq da sonra gələn, gəlməyən gələndə, gəlməyəndə və s. də istifadə edə biləcəksən. Cavab olacaq. Subyekt olmaq. Subyekt nədir? İşin icraçısı. Feli bağlama cümlədə cümlədə. İşin icrası kimi çıxış edə bilməz. Yəni cümldədə nə mübtədə kimi çıxış edə bilər bu? Nə də xəbər kimi çıxış edir. Həmçinin mübtədə kimi çıxış edə bilmədiyinə görə müəyyən məqamda ə, subyekt məsələsindən uzaqlaşmış olur. Latdey mübtədə deyil, subyekt kimi cümldədə işlətmək üçün ona bir söz deyək, tərəfindən məsələn qoşmasına qoşmağa çalışırıq. Belə bir məqamda olmudu çünki feili bağlama qoşmalarla işlənməz. Cavab nə olur? A variantı. Bu da təkrarlı bir sualdır. Rəsul Ruzanın Qızıl Olmaydı faməsindən balı yanlış fikir istəyir bizdə. Əsədin müşviklikdirikasından nümunələrin verilməsi əsərin təsir gücünü artırır. Bəli, keçən dəfədə qeyd etmişdik bu sualı. Repressiyanın sərt düzü, yacı insanlara işgəncələr detalları ilə təsvir olunur. Bax bu səhifədə cavab olacaq B variantı. Məşfiqlə yanaşır. Oxucunun inamını qazanan, onunla səmimi ünsiyyət yaradan müəllif obrazı formalaşır. Bəli. Müəllim Məşfiqlə keçirdiyi günləri xatırlayır. Bəli. Xalqımızın taleyində qara ləkə olan amansız repressiya dövrünün əibəcərliklər ifşa olunmuşdu. Bəli. Rahat bir sualdı bu da. Bu sual çox maraqlı və çox da qəşəng bir sualdır. xoşum gəldi bu sualda. Demək, hansı nümunələrdə tire işarəsinin vergüllə əvəzlənməsi sözlərin sintaktik vəzifəsini dəyişməz. Suallara diqqət edək şərtə. Keçən dərsə migə düşmüşdü buna oxşar bir sual tipi. Hətta səhv eləmirəmsə elə bunun özüydü, yoxsa nə idi? Vaxt deyir ki, A keyf tre. Komandanın hücumçusu hesabı bərabərləşdirdi. Biz əgər burada tre-ni silib, tre-ni sildik. Bunu elədik vergül Bu zaman artıq sintaktik vəzifədə dəyişmə mümkün ola bilər. Dəyirsən ki, Akif komandanın hücumçusu hesabı bərabərləşdirdi. Artıq Akif sözü cümlədə nə kimi çıxış eləyəcək? Xitab kimi çıxış eləyə biləcək. Demək, ki, sintaktik vəzifə dəyişdi. Sintaktik vəzifə cümlə üzvü deyil ax. Cümlə üzvünün sintaktik vəzifə anlayışını qatmırıq. Hər hansısa bir söz cümlədə xitab kimi işlənəndə həmin sözün sintaktik vəzifəsi olacaq elə nə xitab kimi işlənmiş olacaq. Yəni burada akif sözünün xitab kimi işlənməyə onun sintaktik vəzifəsidir. Demir ha cümlə üzvüdür. Cümlə üzvü desə yanlış olar. Sintaktik vəzifədir. Ona diqqət etməyə lazımdır. Demək, birdə dəyişə bilərsən. İkidə Bakı bura vergül qoyaq. Azərbaycanın paytaxtı qədim tarixi keçmişə malikdir. Sən burada vergül işarəsi qoysan da yenə əlavə kimi qalmış olacaq. Niyə? Çünki Azərbaycanın paytaxtı yalnız Bakıdır, başqa bir tərəf yoxdur. Bu birinci tərəf, ikinci bir tərəf Bakıya müraciətlə ə, belə deyək də, lappədi ehtibar kimi düşünsən də, bədii ehtibar kimi nəsə bir fikir söyləmək istəsən də mənasız olmuş olur. Bakı Azərbaycanın paytaxtı qədim tarixi keçmişə malikdir. Yəni Bakının özünə müraciət edib Bakı haqqında nə məlumat verəcəksən ki? Görsən məna pozulmuş olur. Demək ki, burada vergül işarəsi qoysam belə yenə əlavə kimi qalmış olur Bakı. Yəni Azərbaycanın paytaxtıdır və bu formada davam edəmiş olur. Bunu əlavəlikdən başqa bir şey kimi düşünmək olmur. Demək ki, ikidə nə niyəcək? Sintaktik vəzifə dəyişməyəcək. Mən vergül. Bu məktəbin məzunu həmişə müəllimlərinə quru duymuşam. Burada məndən sonra vergül qoysan Bu məktəbin məzunu artıq gəlib burada da mütləq vergül qoymalısın. Çünki bu bütövlükdə üçüncü şəxsin təkidir. Bu isə birinci şəxsin təkidir. Demişdik ki, əlavə aid olduğu sözlə uzdaşmasa, o zaman artıq əlavənin soluna, sağına da vergül qoymalıyıq. Yəni fikirləşirsinizmi? Buna əlavədən başqa bir şey düşünmək mümkün deyil. Yalnız əlavə kimi qalmış olacaq. Demək burada da dəyişmədi. 4-cüyə. 4-də biz vergül işarəsini istifadə etsək, burada artıq həmcəslik düşünə bilərik. Deyərəm ki, məsəl üçün ora, bizim kənd ən füsünkar təbiətə olan yerlərdəndir. Fikir ver, xəbərin də cəmdə olması buna səbəb verir. Məsəl üçün deyək, kəndin yanında bir yeri göstərsən, desən ki, bax gördüyün ora, sonra bizim kənd sadalama versən də, düzdürmü? Sadalama verdiyinə görə həmənüz kimi düşünə biləcəksən. Demə bir ilə 4-də sintaktiki vəzifə dəyişə bilər, 2 ilə 3-də isə dəyişə bilməz. Təşənə sualdır bu B variantı. Növbəti sualımız e, Düşmən orduları cəphənin bəzi yerlərində ciddi məğlubiyyətə düşər odlar. Çox təəssüf ki, bu sualda proqramdan kənar e, xeyli məqam var. Proqramdan kənar xeyli məqam veriblər. Məsələn, hal-hazırda ki, orta məktəb dərsliklərində sintaktik e, əlaqələr baxımından da yanaşma əlaqəsi var, e, nə də idarə əlaqəsi var. Ola bilər ki, sualı tərtib edən adamın proqramdan xəbəri yoxdur. E, ən azından tövsiyə edərəm ki, proqrama baxıb proqram üzrə suallar salsınlar. Orta meta təhdidselmən bir məqamdır. Bunun imtahanı salmanın nə mənası var ki? Demək, düşmən orduları cəfənin bəzi yerlərində ciddi məğlubiyyətə düçar oldu. İki yerdə yanaşma əlaqəsinə istifadə olunmuşdu. Bax, bəzi yerlərdə bir dənə yanaşma əlaqəsi burdadır, ciddi məğlubiyyət ikinci yanaşmada burdadır. A variantı doğrudur. Müftəda və xəbər arasında kəmiyyətə görə uzlaşma pozulmuşdur. Bax nə eldi? Düçar oldu. Nə? Düşmən orduları. Müftəda və xəbər arasında uzlaşma əlaqəsini gözləmək üçün xəbərə baxırsan. Xəbər təkdədir, təkdədir. Mibtada isə cəmdədir. Mibtadənin cəmdə olması mütləq əsas tərəfə görə müəyyənləşdirirsən söz birləşməsi ilə ifadə olunandır. Görsən bu onun əsas tərəfi cəmdədir, bu təkdədir. Demək burada nəyədir? Uzlaşma əlaqəsi kəmiyyətcə pozuldu. Bu getdi. Düşmən orduları birləşməsi ikinci növ tənli söz birləşmesidir. Köyün adını desək, və bilirik ki, ikinci, üçüncü növ tənli söz birləşmələrində uzlaşma və idarə əlaqələri özünü göstərir. Bu doğru fikirdir. Həm sözlər, həm də cümlə özləri arasında idarə əlaqəsi var. Baxaq. Bax, nə etdi? Düçar oldu. Nəyə? Məğlubiyyətə. Burada cümlə özləri arasında idarə əlaqəsi oldu. Daha sonra E, düşmən ordular ikinci növ tənis söz birləşməsidir. Bunun da tərkibində demək e, idarə və uzlaşma əlaqəsi var. Yəni söz birləşməsində hər kimdə idarə əlaqəndi var. Bu da getdi. Cavab olacaq E variantı. Mübtəda ilə xəbər arasında şəxsə görə uzlaşma pozulmamışdır. E, burada pozulmuşdur yazılıb, yanlış yazılıb. Çünki hər ikisi üçüncü şəxsdir və burada şəxsə görə uzlaşma pozulma yoxdur. Cavabın E variantı. Daha sonra ayaq yalan olmaq ayaqsız olmaqdan daha yaxşıdır. Bu da maraqlı bir sualdır. Burada demək olmaq sözünün yaşamaq mənası verdiyini nəzərə almaq lazımdır. Yaşamaq. Yəni ayaqyalın yaşamaq ayaqsız yaşamaqdan daha yaxşıdır. E, Bax bu cümləni bu formada düşündəndə artıq rahatca məntiqini tutmuş olacaqsan ki, söhbət nədən gedir. E, o zaman ayaqyalın sözü özündən sonra gələn feilə aid olduğuna görə zərf olacaq, bu feil olacaq, daha sözü olacaq, ədad, yaxşı sözü də olacaq, sifət. Digərlər də eyni məntiqdədir. 4 dənə nitq hissəmiz var. Bir doğrudur. Tərkibində 3 əsas nexsəsi var. Bəli, bax Bə fikir verirsinizmi? Burada ədat var. Daha söz ədatdır. Bunu çıxandan sonra yerdə 3 dənə əsas nexsəsi qalmış olacaq. Bu doğrudur. İxt söz sifətli yox. Özündən sonra fel gəldiyinə görə zərf olmuş olacaq. Sözlərdən biri nə sualına cavab verir? Bəli. Sözlərdən biri nə sualına cavab verir? Biz morfoloji təhlil edərkən sözlərə tək-tək yanaşmalıyıq. Burada olmaq sözü məsdərlidir və müstəqil bir məsdərlidir. Müstəqil məsələr olduğuna görə məsəllərdə də nə sualı var? Rahatça bunu doğru cavab kimi götürəcəksən. Cavab olur 1 2 4. Altına xətt çəkilən söz bu çox qəşəng bir variantdır. Həqiqətən variant E itibarla qoyula bilən ən gözəl variantdır burada. Altına xətt çəkilən söz say ilə əvəz oluna bilər. Baxın, burada siz daha sözünün yerinə düşünürsünüz ki, mən çox qoya bilərəm və ya xeyli qoya bilərəm də sayla əvəz eləyirəm də fərqi nədir ki? Amma bu məqam olmaz. Nəyə görə? Cümlənin xəbəri sifətlə ifadə olunduğunda, onun əvvəlində çox sözü gələcəksə, artıq çox sözü olacaq ədad. Sən onda deyə bilməzsən ki, saydır. İkinci, gətirib xeylinə bura qoysan, cümlənin xəbəri sifətlə ifadə olunduğunda, əvvəlində xeyli sözü gəlirsə, artıq xeyli sözü olmuş olur zərf. Çünki xeyli sözü əşyaya aid olanda ə, say kimi işlənir. Əlamətə aid olanda artıq zərf kimi işlənir. Burda da xeyli sözü əlamətə, yəni yaxşıdır sifətinin aid olduğuna görə artıq biz onu zərf kimi götürəcəyik. Yəni bunu sayı ilə əvəz eləmək mümkün deyil. Cavab olacaq nə burda 1, 2 və 4. Varmı də variant? Aha, B variantı. Növbəti sual 13-cü sualdır. Çox bəsit bir sualdır, həddindən artıq bəsit bir sualdır. Keçən dəfə videonu izləyəndən xatırlayırsam, mən demişdim ki, imtahanda bəzi suallar var ki, ümumiyyətcə 20 faiz ölçüsündə, 20 faiz dərəcəsində sualların sayının Çox sadə suallar olur. Sualı baxan kimi cavabını çıxardırsan ki, ha, hə, bunun cavabı bu olacaq. Bax, e, feili xəbərli, şəxsi cümləni müəyyən edin. Sənə feili xəbərli deyir. Göyün üzü aydın idi. Necə idi? İsmi xəbərdir. Səhərin açılan vaxtıdır. Nədir? İsmi xəbərdir. Bax, bir nənü üç variantlardan çıxırsan, cavabı tapdın, cavab oldu C variant. 10-15 saniyəlik sualdır. Üzündə çox da düşünəcək bir məqam yoxdur. Yenə bütün variantlara biz ələ baxaq, görək burada nədir. Feli xəbərli şahssız cümlə nəsidir bizdən? Baxın, şahssız cümlə o cümlədir ki, həmin cümlələrdə biz mübtəda işlədə bilmirik. Mübtəda bərpə oluna bilmir. Aydın idi nə? Göyün üzü. Burada görsəm həm də mübtədası var. Həm felin xəbər aspektdən şərtini ödəmir, həm də ki mübtədası var. Bu müəyyən şahssız sadə cümlədir. Daha sonra nə etdi? Baxdı. Kim? Ana. Cümlədə mübtəda var. Mübtəda varsa müəyyən şahssız cümlədir. Nədir? Səhərin açılan vaxtıdır. Şahssiz cümlədir, amma ismin xəbərli cümlə olduğuna görə bunu nəzərə almayacaqsınız. Bax bu 2 dənə söz, belə deyim də, şahssiz cümlələrlə bağlı ən məşhur 2 dənə sözdür. Yanaşılırlanda, da dostlar, yanaşılır sözüdür. Deməli, yanaşılır. Bir də baxılır sözüdür. Bunlar cümlənin xəbəri olaraq hər də görsənsə, rahatca bunları götürəcəksən. Nə? Şahssiz cümlənin xəbəri kimi şəxsi cümlənin xəbəri. Yanaşılır, baxılır. Nəyə görə şəxsi cümlədən xəbəri götürəcəksiniz? Çünki bunlara mübtəda bərpələmək olmur. İndi məsəl üçün məhkəmədə böyük və maraqlı bir işə baxılır. Mübtəda qoymağa çalışsaq görək olmaz. Və ya gender problemlərinə indi daha ehtiyatla yanaşılır. Nə qədər fikirləşsək, buna mübtəda qoymaq olmayacaq bu variantında. Ona görə 4-nə 5 şəxsi cümlənin xəbəri olmuş olacaq. Maksimum burada sizi necə çaşdıra bilərlər? Məsələn deyər ki, məhkəmədə hakim tərəfindən hakim tərəfindən e, demək ki, işə baxılır. Hakim tərəfindən məhkəmədə işə baxılır. Burada gətirər hakim tərəfindən, yəni subyekti qoyar, səni çaxtlamağa çalışar ki, bu artıq müəyyən şəxsi cümlədə də e, sən bilirsən ki, burada hakim iş yer edir. Məsələ ondan ibarətdir ki, burada hakim tərəfindən e, qoşmalı isim cümlədə vasitəli tamamlıq kimi çıxış edir. Lap köhnə adıyla desək baxılır kim tərəfindən, hakim tərəfindən. Yəni mübtəda kimi çıxış eləmir. Sənə mübtəda lazımdır. Sən bunu mübtəda kimi cümləyə gətirə bilmədiyin müddətə hakim tərəfindən olmur, kim tərəfindən olsun. O yenə şəxsi cümlə kimi qalacaq, şəxsi cümlə götürəcəksən. Cavab oldu C variantı. Nümunənin əsasında o birazlarla bağlı doğrudur ki, bu da çox sadə sualdır, variantı da asan qrupla, cütləri çıxırsan təklər cavabındır. Bax Ə, dilənmək Nurəddin üçün ağır olsa da cənnətəlinin sözündən çıxmır, bir doğrudur. Əmrastan onu Gülpərilə evlənməsinə mane olduğu üçün sevmir, yanlışdır. Ə, i̇llər sonra Dilənci Gülpərini evinə gətirir Nurəddin. Bəli. Əmrastan Gülpərilənin Nurəddini zəhərləyərək öldürmək fikrini qəbul etmir. Yox, sonda ümumiyyətlə fikirlər baxımından onlar razılaşırlar. Rəhmin etibarına doğrudur, bəli. Ən sonda deyirik, ə, deyir, deyir Mənim elədiyim yaxşılığa qarşı bir yaxşılıq idi, amma sənin elədiyin yamanlığa qarşı yaxşılıq idi ki, bunu da hər kəs bacarmaz. E, cavab olacaq burada 1 3 5 B variantı. Qonumluq əlaqəsində olmayan insanlar onu sevmir. Məsələn, sonra həm onun qohumu deyildi, amma onu sevirdi. Demək ki, bu yanlış bir düşüncədir. Eynikəkü sözlərlə bağlı səhv fikirdir. Bu da keçən dəfə baxdığımız və təkrar bir sualdır. Eynikəkü sözlərlə leksik və qrammatik şəkilçilər eyni vaxtda qoşula bilməz. E, yanlış bir fikirdir. Məsələn, nə deyək? Deyirəm ki, gülçülər Məsələn, bir də yazaq, ə, güldandan, güldandan. Aha. İndi fikir verə burda. Hər ikisində sözün kökü nədir? Gül ismidir, düzdürmü? Və hər ikisində də qrammatik şəkilçi var. Həm leksik, həm qrammatikə inanda qoşdum. Demə birsa fikirdir. Bu sözlərlə kökdən əvvəl də, sonra da leksik şəkilçi qatırla bilər. Əlbəttə. Məsələn, yazaq bir vəfa, bir də yazaq vəfasız. Bunlar eyni köklü sözlərdir ön şəkilçi, leksik şəkilçidir. Sənə də lazımdır. Sözün qılışda düzəltmə olması və köklərin eyni mənanı verməyə. Bitdi getdi. Axı belə sözlər nəsə götürülmürdü. O dediyim məqam sinonimlərdədir. Sinonimlərdə bunlar eyni köklü olduğuna görə sinonim götürmürsən. Zaten orada da vurğulayırıq da eyni köklü olduğuna görə. Demək bayaq qatan eyni köklü sözlərdi. Eyni kökü sözlər yalnız eynin xəssəsinə aid olur. Bu yanlış bir fikirdir. Eyni kökü sözlər, məsələn, bu gülçülər, güldandan gətirəm bura yazıram, güllü sözünü. Məsələn, güllün əlbəki. Sıfatdır da, amma bunlar eyni kökü sözlərdir. Eyni kökü sözlərin kökü ancaq eynin xəssəsinə aid olur. Eyni kökü sözlərin özü isə müxtəlif niqslərinə də aid ola bilər. Sənə burada eyni kökü sözlərin kökü yazmadığı müddətcə get sözün özünə tam bax, bütöv bax. Demək, bu yanlış fikir olacaq. Yalnız NX-səsini aid olub fikri yanlış bir fikir olmuş. Olacaq daha sonra. Dörd dənə deyir. Ağrıtmaq, ağrılı və ağrısız sözləri, enikəki sözləri də yox. Bu yanlış bir fikirdir. Nəyə görə? Çünki bax fikir verəsən, burada nə var? T şəkilçisi var. T və ğt şəkilçisi nələrə qoşulan şəkilçidir? Feillərə. Lap bunu belə də, hətta qoş sözlər üzünə yoxla. Oxutmaq, görsən feilə qoşursan. Nə bilim, gətirmək sözünə qoş, gətirtmək. Feilə qoşursan. Demək sözün kökü feildi. Sola ağrılı. Burda nə var? L şəkilçisi var. L şəkilçisini gör nəyə qoşacaqsan? Məsələn, deyirəm ki, dadlı. Dad isminə qoşdu. İndi bir dəfə felə qoşmağa çalış, məsələn, baxlı. Görsən, feldə alınan şey deyil də, düzdürmü? Deməli, sən bunu ismə qoşdun. Sözün kökü nədir? İsimdir. Birinin kökü fel, birinin kökü isim. Müxtəlif nıxələrinə aid olduqlarına görə bunlar eyni kökü cərgə deyil. Bütün eynəkökü sözlər morfoloji üsulla yaranan sözlərdir, bəli, yəni leksik şəkilçi vasitəsilə yaranır. Yəni düzəltmə olur, morfoloji üsulla yaranır. Bu doğru fikirdir. Cavab olacaq 1 3 4, D variantı. Növbəti sualımız: Həm qar yağır, həm də bək külək əsir cümləsində çox bəsit və çox da sadə bir sualdır. Sual xətrinə yazılan sualdır. Cümlədə bağlayıcılar ixtisar edilərsə hansı fikir yanlış olar? Bax, nə edir? Yağır, nə? Qar. Nə edir? Əsir. Nəsə külək, necə külək, bəlk külək. Va fikr ver. Cümlə üzvlərinin sayı azalır. Sən burdan köməkçiin qisələrini çıxardanda xeyrə ola cümlə üzvlərinin sayı azalır. Bunun əlaqəsi yoxdur. Cavab elə olar A variantı. Köməkçiin qısası çıxır deyə burada, bağlayıcı gedir deyə cümlə üzvlərinin sayı azalmış olmaz, nə də artmış olmaz, heç bir şey eləmir. Eyni vaxtda başvəhnə hadisələr yenə olduğu kimi qalır. Nəçədə yerdə qalanlar hamısı standart şəkildə qalmış olur. Heç bir təsir yoxdur. Yəni burdan bağlayıcılar çıxır sadəcə cümlənin bağlayıcı vasitəsi dəyişmiş olur. Yəni fikirlərsənmi? İndiyə qədər bağlayıcı ilə bağlanan cümlə idi. Artıq onlar çıxanda intonasiya ilə bağlanacaq. Yəni bağlayıcısız təbii süz mürəkkəb cümlə yaranmış olacaq. Çox bəsit bax sualdır. O dediyim 20% ki var, onların içərisində bu da daxildir. Həmçinin bu sual da həmin o 20%-ə daxildir. Görək odastan dürət itməyə qolunda dürətün yerini kim deyr? Təbii ki, bunu düşmən tərəfin mehdəri, Qara Xanın mehdəri gəlib demiş. Olur. Rahat bir sualdır uyğunsuzluq mənaləşdirək. Bu sualda keçən dəfə düşən bir sualdır. Uşaqların çoxu məktəbin həyətində idilər. Bax, e, məktəbin həyətində idilər. Kim? Uşaqların çoxu. Xəbər cəmdədir, mübtədağın söz birləşməsinə ifadə olundudur. Söz birləşməsinə ifadə olunduğundan əsas tərəfə baxırsan, əsas tərəf təkdədir. Demək, burada nə pozuldu? İnsan anlayışında mübtəda təkdə, xəbər cəmdə olarsa, qrammatik norma pozulur. Leksik normaya qrammatik norma pozub. Cavabı nə olura? Sonra sən nə üçün ağlarsan, mən duran yerdə fikir ver. Ağlarsan əvvələ gəlib inversiya var. Daha sonra Nərgiz gözlərinə qurban ol. Həm də burada nə üçün, nə üçün şəklində yazılmalıdır. Fonetik və qrammatik norma pozuldu. Bu doğru fikirdir. Bunda heçin yoxdur. Nə diş, nə dodaq bilməsin. Nə nə də imkan bağlayıcısı işlənən cümlənin xəbəri təsdiqlidə olmalıdır. Olmasa qrammatik normağa getdi. Bu doğru fikirdir. At vəfat edəndə itlərin bayramıdır. At vəfat edəndə yox, at öləndə İtlərin bayramıdır. Burada leksik norma pozuldu. Yəni söz doğru yerində işlənməyibdi. O günkü hadisəni unutmaram. Bu bitciy yazılmalı idi. Fonetik normanın pozulması bu yerində. Bu da çox basit sualdır və məşhur, belə demək də çiynəmiş bir sualdır. E, müxtəlif vəsaitlərdə qarşımıza çıxan bir məqamdır. Hansı ataların sözü ağıllı uşaq nağlının məzmununa aiddir? Uyğundur. Demə həmin əsərdə ağlı uşaqda nə idi? İnsanın ağlınla, öz zəkası ilə qarşı tərəfə qalib gəlməsi və bunu edən bir şəxs də balaca uşaq idi. Bununla göstərmək istəyirlər ki, ağıl yaşda deyil, başdadır. Ağlın varsa, düşüncən varsa, yaşca balaca olsanda üstün yenə sənsə. Adamlış Yakib ya, əsərlərinə bağlı fikirlərdən biri səhvdir. Bu da çox rahat bir sualdır. Bax elə cavab olacaq A variantı. Belə deyim də bir növ kitabın təhlil cümlələrinin götürüb yapışdırılmasıdamsa. Tarixi mənbələr əsasında yazılıb və ənənəyə uyğun olaraq faktlar dəyişdirilməyib, səhvdir. Faktlar dəyişdirilib. Bilirik ki, orada dəyişdirilmələr var. Axınsada Yusif Sərad sürətini yaratmaqla dövlətin idarə olunması ilə bağlı mütərəqqi ideyaları nəksətdirmişdi. Bəli. Sənətkar mühafizəkər fədal cəmiyyətinin o nədarasız ustru idarəsinin ictimai əhiblərini Abbas və onun vəzirləri Seymasına tənqid etmişdi. Bəli. Adamlı Şevki bəsanın da müəllif məshvərlət məclisində onları danışdırmaqla ifşa edir. Bəli. Deməli, sərədə qaldırılan ictimai-siyasi, mənəvi-axlaqi problemlərin bədii həlli verməklə marifçi düşüncələrini yaymışdı. Bu da doğru fikirlərdir. Bu sualda rahat bir sualdır və belə deyim də məşhur bir məqamdır. Dəfələrlə üzərində durulan bir məqamdır. Qafqaz müsəlmanlarına xitab əsərində səf fikir. Bu əsərdə müəllifin qoyduğu bir problem var idi ki, millət elimdən, təhsildən uzaqdır. Həmin elimdən təhsil olmaq problemini qoyur, həll yolu da göstərir ki, düşdüyümüz vəziyyətdən çıxmaq üçün nə ilə məh lazımdır? Elimlənmək, savatlanmaq lazımdır. Yəni adam problemi qoyur, problemin də həllini vermiş olur. Ona görə cavab nə olur? C variantı. Geldiyin səbəblərini göstərsə də ondan xilas olmanın yollarını bilmədi üçün ümüdsüzləşir. Əslində C variantı bu formada qoymaq bir qədər kobud bir variantdır. Ondan xilas olmanın yollarını bilmədi üçün məlifə doğru bir qədər kobud variantdır. Əsasən yəni iseydizim Şirvaniyə qarşı. Yəni ən azından bunu yazmaq olardı ki, şair gerilməyin səbəblərini göstərsə də, xilas olmanın yollarını göstərməyib. Xilas olmanın yollarını bilmədi üçün ümüdsüzləşir. Bu doğru ifadə deyil. Cavab C variantı olacaq. Mərifət ideyaları əksini tapmışdı, bəli. Burada Məhəllətin satirik düşüncələri deyil, daha çox mənəfçilik düşüncələri öz əksini tapmışdı. Şeirdə elmin təsirinin səmərəsi haqqında fikirlər diqqətə cəlb edir. Əlbəttə. Nəzmə yazılsa da məktubda xass xarakterlər var. Bəli. Nadanlıq cəmiyyətin ən böyük bəlalarından hesab olunur. Bəli. Bir bəladır bu nadanlıqla bağlı Məhəllət məqam verir. Daha sonra doğru fikir istəyir İskəndərnamə əsəri ilə bağlı. İskəndər Nişamə ilə peyman bağlayır. Bəli. Pelagus da ilə düşmən olmaq istəmədiyi üçün ona xərac verir. Bəli, xərac göndərdi, olmadı düşmən. Belə bir məqam var. Həm düşmən olmadı, həm də ki, xalqını, millətini qorumuş oldu. Nüşabe ordunun hücum edəcəyindən qorxduğu üçün İskəndəri öldürmək qərarından əl çəkir. Belə bir məqam yoxdur əsərdə. Nüşabe ehtiyatlı və uzaq görəndir. Bəli, İskəndərin elçi kimi siyasətçi davranışı onun tanınmasına məna verir yox. İskəndər orada gedən kimi özünü yandırmış ola da belə deyə özünü bildirmiş olur ki, artıq mən İskəndərəm. Cavab olur E variantı. 1 2 4. Bu da təkrar bir sualdır. Heyfsilənmək sözünü necə tələffüz edirik? Tələffüz edirik: Heyf, sil, məh. Bax bu formada tələffüz edirik. Heyfsilənmək formasında. Burada da h səsidir, l səsidir, m də m-dir. 4 dənə qarşılığı olmayan samit işlənibdi cavabın C. 4 saat işlənibdi. 1 2 3 4 5 dənə işlənibdi. Olmur. Karcəngitdə samit cütlüyü yoxdur. Baxaq. Karcəngitdə samit cütlüyü necə olur? Məsələn, burada y var, burada da x işdiriq var. Demək, karcəngitdə samit cütlüyü var. Saatlərdən biri qapalıdır, biri yox. 2 dənəsi qapalıdır. Kar samitlərinin sayı cəngitə samitlərdən çoxdur. Burada h səsidir, f-dir, s-dir, x işdiriq. 4 dənədir y da l da m da mırı 4 dənə də cəngət elə. Yəni bunlar bir-birinə bərabərdir. Növbəti. Bunlardan biri Sabirin satirlarında o obrazın mənəvi aləminin, həyatdakı mövqeyinin başa düşülməsində mühüm rol oynayır. Bu da rahat bir sualdır. Məsələn, Əkinci əsərini xatırlayaraq biz bu məqamın cavabını rahatca tapa bilərik. Əkincidə müəllif mülkədarın dilindən danışıq verir də, düzdürmü? Yəni orda mülkədəri niyə danışdırırdı, bəli. Danışdırmanın məqsədi nə idi? onun mənəvi aləmi həyatdakı mövqeyini başa düşünməsində mühüm rol oynayırdı. Həmin onun danışma, o danışa-danışa özünü necə bir taxtabaş obraz olduğunu ifadə etmiş olur, necə bir xarakter sahibə olduğunu ifadə etmiş olur. Yəni öz dili ilə özünü ifşa eləmiş olur. Cavab olur B variantı. Daha sonra, aha, bu sual da təkrar bir sualdır. Keçən dəfə baxmışdıq buna. İndi baxın, bu cümldədə nə deyirdik? Cümləsində tünd qara hərflərlə yazılan sözlərin hər ikisini adı doğru fikri müəyyənləşdirir. Bax Bu cümlədə vahid sözün xitab kimi düşünə bilərsən. İndi vahid səni dindirməsə canan yeri var. Dindirməsə kim? Canan. Görsən, burada canan sözün xitab kimi düşünəcəksən. Demək, bunu xitab kimi düşündün. Üz istəmirəm. Xitab nə idi? Miftarda kimi düşünəcəksən. Bunda xitab kimi düşündün. İkinci ehtimalda nə nəildik? İndi vahid səni dindirməsə canan yeri var. Burada da artıq müraciət edir ona. Xitab kimi bunu düşünürsən, miftarda kimi də bunu düşünsən. Demək, <coughs>, avtomatik bir nənəci doğru fikir kimi götürəcəksən, gedəcək. Sintaktik əlaqanın əsas tərəfi ola bilər? Bəli, bu da doğru fikirdir. Çünki mübtəda kimi işlənəndə sintaktik əlaqanın əsas tərəfi olacaq. Və cavabın olur E variantı. Subyekt ola bilmir. Səftdi ola bilər. Uzlaşma əlaqəsi, mübtəda uzlaşma əlaqəsinin heç vaxt asılı tərəf olmur. Yalnız əsas tərəf olur. Hadenin türkün nəğməsi şeirindən bağlı yanlış fikir. Türkün nəğməsi ilə bağlı şeiri görürsüzsə, gedin görün hansısa variantda bədvin sözü var. O variant varsa 99% var, cavabınız odur. Tökülən qanların yerdə qalmayacağına inam ifadə olunur. Bəli. 1-ci Dünya müharibəsində. Bax buna diqqət edin, bəzən çaşdırmaq üçün təsdiqdə verirlər. 2-ci Dünya müharibəsi yox. 1-ci Dünya müharibəsi ilə bağlıdır. Türk xalqının mübarizədə verdiyi itkilərdən, bu itkilərdən doğan lirik fəlsəfi düşüncülərdən bəhs olunur. Bəli. Türklərin bütün millətlərdən üstün yaşamaq istəyi səhnə. Bəli. Üstün yaşamaq istərkən cümlə miləldən belə bir misra keçir. Ə, əsərin ideyası azadlıq uğrunda mübarizə, şəhidlərin ölməzdiyi fikrinin təsdiqidir. Bəli. <coughs> Cavab olacaq E. Baxın, lirik qəhrəmanın keçirdiyi məşaqqətli günlər onda bədbin istər oyatmamışdı. <coughs> Yüz istəram Aha, boğazda qalmıyıb artıq. Bədbin ruhda olmur, bədbin əhval ruhda olmur. Əksinə belə fikir veririk də şeiri oxuyanda görürük ki, o bir qədər döyüşkən ruhdadır, aktiv ruhdadır ki, yəni biz sönmərik, onlar bizim əlimizi, qolumuzu, dilimizi bağlaya bilməzlər. Aktiv bir ruhdadır. Ona görə cavabın olur E variantı. Ə nimə nədə buraxılan durğu işarələrinin ardıcıllığını müəyyən edək. Ya baxaq. Zeynal günəşin şüaları altında bəlk vuran çayə baxaraq dedi. Dedi-dən sonra qoşa nöqtə qoyacaqsan. Burda ən çox soruşulan məqam mən niyə dedi-nin əvvəlinə vergül tire qoya bilmərəm məqamıdır. Baxın, biz harda dedi gördük? Onun əvvəlinə gəlib vergül tire qoya bilmərik. Dedi-nin əvvəlində vergül tire o zaman qoyarsan ki, danışıqdan sonra gəlsin dedi danışıqdan sonra, yəni vasitəsiz nitqdən sonra gəlsin. Məsələn, kitabları aparıram, dedi. Sən burada artıq qoya biləcəksən, verdi, dedi Nəvənin evigutri. Niyə? Çünki əvvəlində bir danışıq var. Amma burada sənin üçün bir danışıq vermir. Situasiyanı gözünün qabağında canlandırır ki, Zeynal günəşin şüaları altında bək vuran çaya baxaraq qoşa nöqtə aşağıda tire deyəsən, vergül, sel gəlib, vergül, sular bulanıb. Nə olacaq indi? Qoşa nöqtə tire, 2 dənədə, vergül. Qoşa nöqtə, tire, vergül, vergül. Cavab olar E variantı. Hansı cümlədə həm mənsubiyyət, həm təsiri qal şəkilçisi qəbul edən isim? Sual gözünüzə bir qədər rahat görünür, tələsməyin. Bax, bu tip suallar ən asan görünən və ən çox təsəff edilir suallardır. Niyə yoldaşlar tələsirlər? Mənsubiyyətlə təsirliyi görür, deyir A variantıdır da, müəllim. El gözəlləri i mənsubiyyət, gözəllərini təsirli qal. Bitdi get, A yazır, heç digər variantlara baxmır. Baxın, Həm mənsubiyyət, həm təsirlikal olmalıdır, həm də isim olmalıdır. Yəni sənin eyni anda 3 dənə baxacağın şərt var. 3 müxtəlif şərt var. Gözəl sözü nədir? Sifətdir. Sifətin üzərində təsirlikal, mənsubiyyət şəkilçiləri işlənsə də sənin şərtini ödəmir. Çünki şərt səndən isim istəyir. Anı götürməyəcəksən. Cavab olur B. Bax, Səfillər romanı, burdakı ı mənsubiyyət, romanını, burdakı ı da təsirlikalın şəkilçisi olmuş oldu. Demək cavabım B-dir. Həmçinin burada edilən diqqətlərdən biri nədir? Məsəçəncə bu variantı gətirib arda yazsa, bu da hardasa bir 50% səhv yol açan bir məqamdır. Mənsubiyyətlə hal axtarlığı sadəcə. Hədir dəftərlə, bir də dəftərlə. Mənsubiyyətdə var, halda var cavab oldu bu. Yox, bunu götürmək olmaz. Mütləq şəkildə şərtə diqqətlə yanaşın. Əsasən də bax belə suallar miqə düşür. Keçənləri şəxsən özümə düşmüşdü belə bitib. Nə bilim yəni ki adlı isimlə başlayır. Belə bir məqam düşmüşdü, görmüşdüm. Diqqətli şəkildə baxın və rahatdətəl edəcəyiniz bir sualdır. Burada düzdür, mənsubiyyət hal var, amma yönlülük halda ştənədir. Bu getdi. Birincilərimizi. Və birinci sözü nədir? Saydır. Demək bu getdi. Buna baxmağa ehtiyac yoxdur. Hamımız bu da əvəzlikdir. Baxmağa ehtiyac yoxdur. Bu da təkrarlı bir mətndir. Demək hansı suala cavab tapmaq mümkündür? Cavab elə burada A variantıdır. Digərlərini keçən dəfə şərh eləmişdik. Nə deməyidi? Bu bax fikir verəsən. Mətndə sənə deyir ki, hə bunlar bir dənə asteroid kəşf edirlər. Pallada asteroidi kəşf edirlər. Həmin ulduza müdrüklik ilahəsi Pallada adını vermiş olurlar. Daha sonra bu hadisə Gaussun elmi fəaliyyətinə təsirsiz ötüşmür öz üsulu ilə palladan orbitini hesablamış, nə, nəsə sonda bir dənə əsər çap elətdirilmişdi. Bu kitabda Gauss-a dünya şöhrəti gətirilmişdi. Burda fikri versənmi? Mükafatlandırılı sözün dırnaqda verilibdi. Yəni orada bir məcazi məna ifadə etmək istəsənə. Demək ki, burdakı Palladanı həmin bu müdriklik ilahəsi kimi təsəvvür edilib variantda. Həmin müdriklik ilahəsinin adı asteroidə verildiyinə görə, o da öz növbəsində Gauss-u mükafatlandırıb. Yəni onu dünyaca məşhur eliyibdi. Cavab odur A variantı. Tabes və tabesmənəkəl cümlələrin hər ikisinə aid ola bilər. Rahat bir sualdır. E, baxın, gördün çətini çəkirsən. 6 dənə variant var. İmtahanda səni stress götürüb mən neyəcəm? Ay Allah, tabes, tabeli zəhləm gedir. Belə düşünəcəyini tələsmə. Yadına xatırlayırsan, salırsan ki, tabesizdə əsas aslı tərəf anlaşışı yoxdur. Altını mən çıxacam burdan. Daha sonra tabesizdə tabesizlik əlaqəsi olur. Tabelidə tabellik. Adları da oradan gəlir də. Demək 4 ilə 6-nın ağdı çıxacaq mən burdan. Mən 4 ilə 6-nı variantlardan çıxandan sonra ə, demək 1 ilə 2 100% doğrudur. İndi 3-nə 5-ə baxırsan. Komponentlərin cümlənin şəxsə görə müxtəlif növdə olması, hə, olur da. Yəni tərəfləri bir müəyyən şəxsi cümlə, biri qeyri-müəyyən şəxsi cümlə və s. digərləri olur. Demək cavabın oldu nə? C variantı. 3-cü fikir. Bağlayıcı vasitə kimi həm əsas, həm də köməkçi nisələrdən istifadə Ha, əsas niqselərindən istifadə, bağlayıcı vasitə olaraq bağlayıcı söz anlayışı var. Bu, tabeli mürəkkəb cümlədə özünü göstərir. Tabesiz mürəkkəb cümlədə əsas niqselərə bağlayıcı vasitə kimi çıxış eləmir. Demə bu da qoydun qıra cavab olacaq nə? 1 2 5. İndi digər variantları bir də təhlil edək. Qrammatik əsasdan say. Mürəkkəb cümlə olması üçün mütləq şəkildə iki qrammatik əsas olmalıdır. Yəni hər cümlənin arıcı mübtəda xəbəri olmalıdır, istər tabeli, istər tabesiz. Mübtəda bıraqlada bilər, şərt deyil. Eyni növ bağlayıcı vasitədən istifadə. Bax, bu çox incə bir variantdır, qəşəng də variantdır. Eyni növ bağlayıcı vasitə deyəndə, burada intonasiya nəzərdə tutula bilər. Çünki intonasiyadan həm təbii sülhiyyət cümlədə, həm də təbii mürakkəb cümlədə bağlayıcı vasitə kimi istifadə edirik. Hə, 1-2-ni götürdüm, 5-ə də deyirik. Cavab olacaq burada C variantı. 3-4-5, 3-4-6 daha doğrusu. Bunlar yanlış fikirlərdir. Çünki şərtə ödəmir konkret. Bu da rahat bir sualdır, anlamaq sözü. <laughs> bu sual da dəyəcəm indi. Necə tələffüz edirik? Anlamaq, anlamaq, bir də çempionat. Ç, m, p, ya, nat. Bax, sadəcə birinci variantı <coughs> müəyyən elə. İkinci sözün tərkibində xışdırıq səsinin cüngətli qarşılığı var. Xışdırığın cüngətli qarşılığı nədir? Y səsidir. Burada varmı? Var. Bu doğru fikirdir, düzdürmü? İndi görə variantlardan biri çıx, cavabın qaldı E variantı. Yəni bax belə məqamlar deyirəm ki, 10-15 saniyəlik suallar da düşür qarşınıza. Cavabın oldu E variantı. Sözünü yormursa Yenə digər variantlara biz baxaq. Bu doğrudur. Birinci sözdə samitlərin hamısı cüngitlidir. Burada x səs var axı. Bu səhvdir. İkinci sözdə on səs, baxaq 1 2 3 4 5 6 7 8 9 10. On səs, 9 hərf var, bəli, çünki y-ni artırmışıq. Bu doğru fikirdir. Birinci sözdə k samitinin cüngitlər qarşılığı var. Bunun qarşılığı nədir? G. Burada g yoxdur. Deməli səhv fikirdir. İkinci sözdə bir dodaqlanan, hani burada dodaqlanan çempionat Espida olsun, dodaqlanan yoxdur. Dərdiňə dərman axtarsan tapanmazsan. Cavab olacaq 2 4 5 E yə variantı. Aha, bu mətnin çox qəşəng bir mətnidir. Qaçaq səfərin atası Qara Bağxanın e, demək, Naxçıvan civarında olan bir vuruşmasında öldürülmüşdü. Böyüyüb igi doğulan olan Səfər xanın adamlarının öz başnaqlıqlarına dözmədiyi üçün <coughs> qaçaq düşmüşdür. Onlara qarşı mübarizəyə başlamışdır. Onun və dəstəsinin adı gündən-günə şöhret tapmaqdadı. Kənddə hansı bir evə gəlsə, çörəklənib yola salınır. Çoxuların, məliklərin hədələrinə baxmayaraq, kimsə onu satmaq istəmirdi. Bu məsələ dəfələrlə sarayda danışılmış, dalınca atlar göndərilmiş, lakin nəticədə heç bir şey çıxmamışdır. Burda birinci fikir çox qəşəng bir fikirdir, amma yanlış bir fikirdir. Ədalətsizliyə qarşı barışmazdı Səfəri atasından keçmişdi. Biz Səfərin atasının hansı xarakterdə olduğunu, hansı xüsiyyətdə olduğunu Mətndən görə bilmirik. Sadəcə atasının öldürməyini bilirik. Ona görə də biri doğru cavab kimi götürə bilmərik. Xaq qaçaqların arxasında dururdu, bəli. Qaçaq səfərlərlə bağlı gəlim nə qədər cəmaatdan soruşdular da, cəmaat onları satmırdı. Ə e, fikirləşsəniz, satmaq istəmir deyir. Qara Qaxanın müharibədən məğlubiyyəti xanlığı zəiflədir. Qara Qaxanlığının keçədiyi bir müharibə ilə bağlı mətndə məlumat yoxdur. Qaçaq hərəkəti hakimiyyət üçün ciddi problem yaradırdı, bəli. Hakimət nümayəndələri problemləri zorakı yolla həll etmək istəyirdi, bəli. Bax, bu 4-nömrə və 5 əsərin son hissəsində özünü göstərəcək bir məqamlar da dorsu mətnin. Cavab olar nə? 2 4 5 E yə variantı. Ondan sonra bu sual da təkrar bir sualdır. Oxtay Eləoğlu əsərində konfliktin əsasında dayanan nə dayanır? Konflikt nədir? Əsərdə qoyulan e, belə deyək də qarşılaşdırma və ziddiyyət e, ziddiyyətli bir məqam olmuş olur. Burda Oxtay Eləoğlunun məqsədi nə idi Oxtayın? Teatr qurmaq, teatrın inkişaf elətdirmək, mədəni inkişaf və s. Belə şeylər o kişinin istəyi idi. Amma ona qarşı çıxan obrazlar, ona qarşı çıxan bir kütlə var idi. Burda milli mənəfəəy uğrunda çarpışanlarla, yəni Oqtay və Oqtay kimilərlə, onlara qarşı çıxanların mübarizəsi konfliktin əsasında durmuş olacaq. E, konkret olaraq bir növ kitab cümləsidir bu da. Kitabda təhlilləri diqqətli oxuyun. Qoşma zarf sifət kimi işlənə bilən sözlərin sırasını göstərə bax, çox sadə suallardan biri də bu. Cavabın olacaq nə? A variantı. Məsələn, tək gəlmə zərf, sənin tək qoşma, tək adam sifət. Doğru, doğru danış zərf, sənə doğru qoşma, bir də doğru adam, bu da olacaq sifət. Cavab nə olar? A variantı. Digərlərində cacə, məsələn, bunu sifət kimi işlənməyə yoxdur. Sonra sözünün sifət kimi işlənməyə yoxdur. Kimi sözü sifət kimi işlənməz, hətta zərf kimi də işlənməz? Savay sözü bu yalnız qoşma kimi işlənən bir sözdür, başqa tərəfi yoxdur. Verilən cümlələrdə gəzmək sözünün məna çaları. Çox qəşəng bir sualdır və rahat sualdır. Qonaqları şəhərə gəzməyə apardıq. Bax burdakı gəzmək nə mənasındadır? Həqiqi mənadadır. Yəni gəzə-gəzə hər tərəfə ə, demək baxmaq, tamaşa etmək. Birincə gedər B variantın. Bütün bağı gəzdim. Bu cümləni axıra qədər oxumasan diqqətlə edəcəksən. Gəlib e, B-ni verəsən ikinciyə. Bütün bağı gəzdim, onu tapa bilmədim. Burda nədir? Bütün bağı axtardım, onu tapa bilmədim. Demək D-ni yazacaqsan bura. O gedib gəzəcək, biz də oturub onu gözləyəcək. Burdakı nədir? Vaxtını əyləncədə kəftə keçirmək mənasındadır. A-nı bura yazasan. İndi o cür etibarlı adamlar nə gəzdir? Yəni yoxdular, mövcud değillər mənasındadır. C-nə bura yazırsan. Həm də bu da rahat bir sualdır. Sadəcə A-b-nin uyğun gəldiyini tapmaqla cavabını tapaçasan ki, cavab olur D. Daha sonra qerməyə miqdar sayı işlənmiş cümlə. Demə A variantında az sözündən sonra fel gəlibdir. Bilmirəm bu məsəlin günahı nədir? Özündən sonra məsələr gələndi deyillər axı məsələr gəlibdi. Məsələr də feldir də. də? Məsələni harda keçirsən? Feldə keçirsən, düzdürmü? Feilin aslı forması, təsriflənməyən, yəni nəyin forması deyirsən, feilin forması deyirsən də, düzdürmü? Niyə də onu fel kimi yanaşmırıq ki? Az sözündən sonra fel gəldiyinə görə zərfdir demə. A getdi. Füzuli 16-cı əsrdə burada sıra sayışdanıb b getdi. Mən xeyli danışdım. Özündən sonra fel gəlibdi. Bu zərf deyil. Azadsa 1-ə baxdı. Burada qeyrilməyən yoxdur. Yarpaqlar bir-bir eyni sayın təkrarı artıq zərf əmələ gətirmiş olur. Cavab olur E. Yüzlərlə sözü düzəltmə, qeyrilməyən miqdar zərfidir. O əlbəttə mənim fikirlərimi baxışlarında dərhal oxuyur. Burada oqdan sonra vergül vəqil qoyulub. Vergülün qoyulma səbəbi də modal sözün tələbidir. Modal sözə görə qoyulub. Modal söz işləndiyinə görə qoyulub. Ona görə cavabın olacaq D variantı. Rahat bir sualdır. Bax, belə suallar qarşınıza çıxa bilər. Diqqətli olun. O'ndan sonra vergünün qoyulması, məsəl üçün deyək ki, onun tələbi ilə, yəni əvəzlinin tələbi ilə də yox. Mütadədən sonra vergül gəlməlidir, yox. Belə şeylər deyil. Konkret olaraq burada modal sözü görürsənsə, modal sözün tələbi ilə qoyulmuş olur. Bu sualda təkrarlı bir sualdır. Baxaq. Demək, e, nədir? Qara kəlim gündəm bu holavar nümunəsidir. Saya-saya sayacıdan, saya, bu da sayacı e, nəğmələrdəndir. Hər ikisində də əmək nəğməsi hesab olunmuş olur. Yəni nəğmədir. Ona görə də b-ni qoydun qıra, bunu qoşma kimi götürməyəcəksən. Çünki qoşma 11 hecalı olur ən azından. Ordan yola çıxırıq. Hola vardır. Hər ikisə hola var deyir. Götürənməsən ikinci sayaca sözdür. Epik növdə deyil. Bunlar nə ikisidir? Lik növdədir. Məhşət nəğməsi deyil, əmək nəğməsidir. Cavabın qalır. 7 hecalı, 4-3 bölüqlü lirik növə aid olan nümunələrdir. Müsbət fəxr nə səndə adəslərin ardıcıllığının Ə, tamamlayan bətləri müəyyənləşdirək. <coughs> Bax fikir verin. Fəxrəddinın Rüstəm bəyin intiqam planından xəbərdar olması birinci bunu verir. Rüstəm bəyin öz intiqam niyyətini bəyan eləməsi bundan əvvəl baş verir. Çünki bundan əvvəl baş verir, ə, vəziyyəti öyrənir sadətkil, Hürün ananı xəbərdar eləyirlər. Demək 1 getdi. Daha sonra Üçə fikir verin. Fəxrəddinin səadətdən əl çəkməyəcəyini anasına bildirməsi. Bu da həmin hadisədən daha əvvəl baş verir. Hürünənə gələndən sonra bu xəbəri tutur. Hürünənə xəbər gətirməmişdən qabaq Mələk oğlu Şahmarı da vurur qoltuğa gəlir, Fəxrəddinlə danışır, görür ki, yox, bundan bir fayda olmayacaq. Şahmarı da götürür ki, deyir, yaxşı ki, mənə qalan sənsən elə. Sən Vsü, bax bulara çıxdıqdan cavabım qalacaq 2 ilə 4. Orda da ardıcıllığı 4 və 2 formasında qurmalıyıq. Niyə? Fəxrəddənin üstən bəyin intiqamından xəbərdar olması Cahangir bəy və adamların Fəxrədin öldürmək planları olur. Birinci. Daha sonra da Mahmudun ölümü reallaşmış olur. Cavab onlar 4 ilə 2. Diqqətli olurlar. Bəzən ola bilər variantda 2 4 verə, 2 4-ü götürə bilməzsən. Konkret olaraq ardıcıllığı istəyir səndən. Və sonuncu sual. Ucu əşrəfli, bulud kimi saç. Bax, bulud kimi saç. Burada bənzətmə var. Bənzətmə qoşması iştirak elədiyinə görə təkbəydir. Dal gərdəndə hər hərüyü bir qulaç. Kələğayı əlvan qəsəbə qıyğac, altından cuna səyif yoxdur. Ümid edirəm. Hafqi yoxdur əsərində bəndlərin məzmununda hadisələr və təsvir olunanlar baxımından, hadisələr deməkdə təsvir olunanlar baxımından təzaddüqlük var. Müəllif sadaliər falan şey, falan şey, amma o yoxdur. Bax belə bir məqam verir, bu da qarşılaşdırır, təzaddü yaratmış olur. Bax burada da onun kimidir. Uca şərəfli bulud kimi saç, dal gərdən də hər görüyü bir qulaç. Kalağay əlvən qəsabə qıraqaz. Amma altından cunası həyəf ki yoxdur. Görsən, bir növü bədii təzat yaratmış olur burada, cavab olduqca. Belə ümumi sınaqlar, suallar, suallar izahı bu qədər. Hansı sualda qalanı qalan məqam olsa, deyin, yenidən baxaq.